Apple şirketinin yaradıcısı Steve Jobs'un son sözleri. Steve Jobs, milyarder. 56 yaşında mədaltı və zin xərçəngi xəstəliyindən dünyasını dəyişib. Ömrünün sonlarında həyat haqqında fikirlərini bölüşən milyarderin son sözləri. Mən işgüzar aləmdə uğurun tam zirvəsinə çatmışam. Həyatım başqalarının gözündə sadəcə uğurdan ibarətdir. Amma həyatımda işdən başqa sevincim çox az olub. Hər halda var dövlət mənim üçün adət etdiyim bir faktdır. Hazırda xəstə halda çarpayda uzanarkən yaşadığım həyatı xatırlayıb anlayıram ki, qarşısı alınmaz ölümün qabağını ala bilməyən sərvətim və açsanımın heç bir mənası yoxdur. Siz maşın sürmək və ya pul qazanmaq üçün adam tuta bilərsiniz. Lakin siz əvəzinizə xəstəliyi daşıya biləcək heç kimi tapa bilməzsiniz. Maddi hər şey tapıb almaq olar. Ancaq bir şey var ki, onu itirdinsə, tapıb ala bilməzsən. Həyatı pulla satın almaq mümkün deyil. Özünüzü yaxşıca əzizləyin və digərlərinə hörmətlə yanaşın. Biz böyüdükcə daha ağıllı oluruq və getdikcə anlayırıq ki, 30 dollara olan saatla 300 dollara olan saat eyni vaxtı göstərir. 30 dollarlıq pul qabı gəzdiririk ya 300 dollarlıq. Fərqi yoxdur. Hər ikisinə eyni məbləğdə pulu yerləşdirə bilirik. Yaxud 150 min dollarlıq maşınla ya da 30 min dollarlıq maşınla gedəcəyik. Qət edəcəyimiz yol və məsafə eynidir. Sonda təyin olunmuş nöqtəyə gəlib çatacaq. Əgər biz 30 və ya 100 dollarlıq şərab içsək belə eyni həzzi alacaq. 300 kvadrat metrlik mənzildə yaşayırsan, yoxsa 3000 kvadrat metrlik, sən eyni ilə təksən. Sizin həqiqi daxili xoşbəxtliyiniz bu dünyanın maddiyyatından asılı deyil. Fərq etməz, siz biznes klasla yoxsa ekonom klasla uçursunuz. Əgər təyyarə qəzaya uğruyursa, sən də onunla birlikdə düşürsən. Beləliklə, ümid edirəm ki, siz anlayırsınız. Nə qədər ki, danışa biləcək dostlarınız və yaxınlarınız var. Bax, əsl xoşbəxtlik budur. Mübahisəsi edilməyəcək 5 fakt var. Uşaqlarınızı zəngin olsunlar deyə tərbiyə etməyin. Onları xoşbəxt olsunlar deyə tərbiyə edin. Buna görə də onlar böyüyəndə sahib olduqlarının qiymətini deyil, dəyərini biləcəklər. Yeməyi dərman kimi yeyin. Əks halda dərmanı yemək əvəzinə yiyəcəksiniz. Sizi sevənlər sizi heç vaxt tərk etməz. Hətta onun sizdən imtina etməsi üçün 100%-lik səbəb olsa belə. O, sizinlə qalmaq üçün güc və səbəb tapacaq, sizi tərk etməyəcək. İnsan olmaqla insani olmaq arasında çox böyük fərq var. Əgər siz tez-tez yermək istəyirsinizsə, tək gedin. Əgər uzağa getmək istəyirsinizsə, birlikdə gedin. Dünyanın ən yaxşı 6 həkimi bunlardır. Günəş şüaları, istirahət, idman, dieta, özünə əminlik və dostlar. Onlara həyatınızın bütün dövrlərində əməl edin və sağlam həyatdan həzz alın. Steve Jobs.